Hoş gördük izleyiciler. 24 dəqiqəlik proqramımızda yenə də sizindik. Bugün iqtisadçı Azər Mehdiyev ilə ölkə gündəmində, özəlliklə 6 bazar günləri, yəni şənbə bazar günləri ölkə əhalisinin, Bakının, Lənkəranın, Sumqayıtın, ölkənin böyük şəhərlərinin evə qapanma qadağasından sonraki ötən günləri dəyərləndirəcəyik. Ümumi koronavirusun ölkənin iqtisadiyyatına hansı zərbə vurması haqqında danışacağıq və təbii ki, ümumi iqtisadi mövzulara baxış keçirəcəyik hörmətli Azər bəy. Azər bəy, xoş gördük. Xoş gördük. Sizin maraqlı bir statusunuzu oxudum, yəni post olaraq. Yəni bizim əslində ötən cümə günü çörək növbələrində yaşanan o rəzalət ki, sosial şəbəkələrdə yaymışdılar. Ürək ağrısından izlədik toplum olaraq. Sizin yanaşmanız biraz fərqli idi. Yəni məsələnin köklərinə sırf professional yanaşma var idi sizdə. İstehlakçı hüquqları ilə bağlı. Ümumiyyətlə, həmin mənzərələr yaşanmaya bilərdimi? Məsələn, 5-ci gün, yəni cümə günü ölkənin supermarketlərində, ayrı-ayrı çörək dükanlarında o mənzərə gerçəkdən bizim mənəviyyatımız adekvat deyildi. Niyə o baş verdi sizcə? Baş verməyə bilərdimi? Birincisi, ondan başlayaq ki, biz bu cür belə deyək, karantin dövrləri elan olunanda Avropa ölkələrində, hətta inkişaf etmiş Avropa ölkələrində de biz oxşar vəziyyətin şahidi olduq. Yəni, birdən-birə karantin elan olunur və cəmiyyət işləndə ki, bir neçə gün evdən çıxa bilməyəcək, onlar azuqəsini, ehtiyatını görmək üçün mağazalara axın edirlər və birdən-birə bu axın prosesi də belə bir gərginlik yaradır. Aslında Azərbaycanda da bu proses baş verirdi, ancaq verməyə bilərdi ona görə ki, artıq bu ölkələrin təcrübəsi ortada idi. İkincisi ilə Azərbaycan özü ümumiyyətlə bu prosesi ilkin başlayanda daha ehtiyatlı tədbirlərlə başlamışdı və onun nəticəsində görmüşdük. Məsələn, həqiqətən nə dərəcədə əsaslandırılmışdı ki, əvvəldən deyək ki, bir mənalı olaraq təbii ki, 6 bazar günlərinin əhalinin şəhərə çıxmaması, küçələrə çıxmaması, evdə qalması bir mənalı olaraq belə deyək ki, virusa yoluxmaların kəskin azaldan bir amildir. Ən az bunun çoxalmasını qarşısına alan amildir. Bu təbii ki, müzakirə oluna bilməz. Sadəcə olaraq, biz onun mexanizmini indi danışırıq. Təbii, söhbət yəni nə etməkdən deyil və bunu necə etməkdən gedir. Bu halda söhbət necə etməkdən gedir. Məsələn, iki gün bu cür tamamilə, belə deyək ki, qapalı vəziyyətdə qalma qərarının əsası nə ilə bağlı idi? Həqiqətən mi vəziyyət o dərəcədə qarşısı alınmaz olmuşdu? Həqiqətən hesablanmışdı ki, bu cür yoluxma hallarının əsas səbəbləri nədən ibarətdir? Yəni, son açılmada bilirsiniz ki, yumşaldılmadan sonra böyük mollardan tutmur, ən böyük ticarət mərkəzlərinə kimi hamısı açılmışdı. Məsələn, sahibkarların xoşu gəlməsi də bu gün, məsələn, bizim binə, sədərək, yar markalarında durum tamam fərqlidir. Əhali kütləsinin ən çox tamam fərqlidir həm də. Yəni, orada o qədər qapalı vəziyyət. Yəni, orada adi belə deyək, günlərdə belə adam nəfəs almağa çətinləşir. O ki, qaldı, yəni, belə deyək, bu cür virus olan vaxtları. Yəni, ən azı qərar verəndə, bəlkə də doğrudan da, belə deyək, əvvəlki təcrübədən istifadə edərək, məsələn, marketlərin, mağazaların işləməsini təmin etmək olardı və əvvəlki kimi yenə də SMS-lə insanlar lazım olan azuqəsini gedib 6 bazar günlərə alabilirlər. Yəni, SMS sistemini siz uğurlu hesab edirsiniz. Daha uğurlu yəni, nəticəsi də göz önündə idi. Yəni, doğrudan da azalma baş verirdi. O, başqa bir məsələ ki, bizdə çox ciddi bir problem var ki, əhali hələ də bu qədər həngamədən sonra ölkədə ciddi şəkildə virus təhlükəsinin olmasından ciddi şəkildə inanmır. Yəni, bu ciddi bir problemdir. Bu artıq inan problemidir, etimadsızlıq problemidir və bu cür qapadılma hadisələrdə o inan problemini həll edə bilmir. Yəni, əslində qalsa, problem inamdan doğursa və insanları müəyyən, o belə deyək ki, hərəkətlərə, davranışlara yönləndirməkdən gedirsə, biz birincisi, bax, bu inamın niyə bu səviyyədə düşməsini belə deyək ki, düşünməliyik. Məsələn, adi bir şey deyək. Həmin bu koronavirusla bağlı, xəstəliklərin sayı ilə bağlı, kim ilərsə rəqəmlərin çox şişirdildiyini söyləyirlər, kim ilərsə əksinə rəqəmlərin... Çox maraqlı, paradoksal hallar var. Bəli, real vəziyyətdə olduğundan qat-qat azaldığını deyirlər. Yəni, insanlar arasında hər cür fikirlər formalaşır. Yəni, bunu qətiyyən inkar edənlərdən tutmuş real rəqəmlərin gizlədilməsinə qədər. Yəni, bu cür ziddiyyətin səbəbi nədən ibarət? Bu, təbii ki, bir mənalı olaraq inamsızlıqdan doğur. Yeri gəlmişkən... Belə bir fikir var. Hökumət nə inir? Hökumətdəkilər nə inir? Özləri üçün edirlər. Bunun xalqa bir dəxli yox. Bax, bu inam forması çox təhlükəlidir. Azər bəy, çox maraqlı bir nöqtəyə toxundunuz. Biz fevral ayında
sərhədlər açıq idi. Yəni bilirsiniz ki, Azərbaycana ən koronavirusun daxil olmasının əsas mənbəyi İran hesab olur. Bəli. Yəni Qumda Çindən gələn tələbələr tərəfindən Qumda hətta yanvar ayında İranda aşkar olunub. Çox təəssüflər olsun ki, mən hər dəfə deyirəm ki, İran Qumda yaşananlar və İran hökumətinin Qumu bir müqəddəs şəhər hesab etdiyinə görə karantin almaması bütün ölkəni bu öldürücü virusun ağuşuna aldı. Və fevral ayının ortalarında artıq Azərbaycana çox ciddi Qumda təhsil alan tələbələr axını gəlirdi. Sonra giriş-gəliş var idi. Biz səhv etməmişsək, fevralın 24-dündə bağlandı İranla sərhəd. Mən nəyə görə misal gətirdim? Adətən avtoritar rejimlərdə statistikada gizlədilər, reallıqlar gizlədilər. Necə ki, İranda fevral ayının ortalarında seçkilər olduğuna görə ekspertlər deyirlər ki, öncədən elan etməyiblər ki, insanların seçki aktivliyini salsın. Yəni, analoji durumu biz öz ölkəmizdə də müşahidə edirik aşağı-yuxarı. Nəyə görə? Çox təzadlı, çox bir-birinə zidd olan xəbərlər eşidirik. Kiminin atasının koronavirusa yoluxması ilə bağlı razılığını almaq istəyiblər. Kimi deyir ki, yox, belə bir şey yoxdur. Yəni, mən dediyinizə uyğun olaraq, niyə bu ortalığa çıxır? Bax, bu qeyri-müəyyənliklər, bu təzadlı informasiyalar harada meydana çıxır sizcə? Ona görə ki, bütün qərarlar əvvəla qapalı verilir. Geniş ictimaiyyət üçün açıq deyil. İkincisi, ictimaiyyət, belə deyək də, hətta belə təsəvvür edin ki, Avropadan tutmuş Türkiyəyə qədər bu proseslərdə hamısı müəyyən bir qurumlar yaratdılar və o quruma yalnız, belə deyək, həkimlər deyil, hökumət adamları, həkimlər, alimlər, çox geniş şəbəkə bura daxil oldu və bütün bu proseslər analiz olundu. Davamlı olaraq bu insanlar mətbuatda, televiziyada, canlı yayınlarda çıxış edirlər, real vəziyyəti nümayiş etdirlər və bunu göstərirlər və bu da bir inam yaradır. Cəmiyyətdə. Ancaq bizdə nədənsə qərarları qapalı bir çərçivədə qəbul olunur. Kimlər bu qərarı qəbul edir, bilinmir. Necə müzakirə gedir? Statistika ilə bağlı illərlə dediyimiz insanlar bu statistikaya inanırlar. Yenirəm ki, uzaq deyil elə, keçən ilin payızında güya ki, əhalinin siyahıya alınması olmuşdu. Ancaq əhalinin heç biri özünün siyahıya alınması ilə bağlı bu tədbir görməyəndə o statistikaya inanmır və eyni ilə bu məlumatlara inanmır. Bax, bu cür inamsızlıq adım-adım toplanır, dama-dama toplanır və gəlib bu vəziyyətə çatır. Yeri gəlmişkən, bir iqtisadçı kimi sizdən bu rəqəmi soruşmaq istəyərdim. Maliyyə Nazirliyi 19 May 2020-ci ildə 2020-ci ilin dövlət büdcəsinin xərclərində koronavirus pandemiyası ilə bağlı nəzərdə tutulmuş vəsaitdən müxtəlif sahələri əhatə etməklə 533 milyon 257 min manat ayrıldığını bildirib. Yəni, 533 milyondan 533 milyon 257 min. Amma dövlət başçısı aşağı-yuxarı son bir ay ərzində bu məbləğin, yəni koronavirusla bağlı büdcədən ayırmaların 3,5 milyard olduğunu, hətta birinci vitse-prezident 3 milyard qeyd edib, prezident 3,5 milyard. Mən istəyərdim ki, real rəqəmləri bir iqtisadçı kimi Maliyyə Nazirliyinin elan etdiyi rəqəmlərə istinad etməliyi, yoxsa dövlət başçısının? Burada əvvəla iki məsələni bir-birdən ayırmaq lazımdır. Birincisi, ümumiyyətlə, prezidentin göstərişi ilə pandemiyanın təsirlərinin aradan qaldırılması və ondan sonraki dövrdə iqtisadiyyatın canlandırılması üçün hökumət tərəfindən bir paket işləndi. Və bu paketin ümumi dəyərini onlar 3,5 milyard dollar manat civarında qiymətləndiriblər. Yəni, bu ümumi paketə aid bir elementdir. Və bu paketə çox geniş çərçivədə tədbirlər daxildir. Yəni, xüsusilə bura... Gələcəkdə də çəkilən xərclər. Yəni, növbəti mərhələlərdə, yəni bu pandemiyadan sonra və ümumiyyətlə xüsusilə neft gəlirinin azalması bunun təsirlərindən qaldırmaq üçün bank sektoruna, özəl sektora, sahibkarlara, kredit güzəştləri, digər güzəştlər ən müxtəlif formada həyata keçiriləcək bütün tədbirlərin ümumiləşdirilmiş məbləğidir. Yəni, bunun real olaraq nə qədər xərclənəcəyini zaman göstərəcək. Ancaq Maliyyə Nazirliyinin elan elədiyi yalnız pandemiya ilə bağlı olaraq, pandemiyanın təsirlərindən qaldırılması ilə bağlı olaraq aprel-may ayları ərzində büdcədən ayrılan real vəsaiti məbləğidir. Yəni, bura nə daxildir? Bura daxildir. O vəqiqətli işsiz kimi statusuna 190 manat verilənlərə 600 min nəfərə verilən həmin vəsait 2 aylıq. Bura daxildir mikro sahibkarlara 1 aylıq verilən yardımlar, yəni onlar ötən il belə deyək ki, dövlət büdcəsinə ödədiyi vergilər onları yardım edib və bu da əvvəldən belə deyək İqtisadiyyat Nazirliyinin elan etdiyi qədər olmayıb, bu daha az olub. Və olubdur, yenə də müəyyən o özəl sektorda, xüsusilə də kiçik orta sahibkarlıqda, hansı ki işləmirlər və onlar işçilərinə əmək haqqı verə bilmədiklərinə görə, kim bununla bağlı müraciət eləmişdirsə ki, işçilərin əmək haqqını ödənilsin, bax ona verilən məbləğlər daxildir.
Çox maraqlı bir verilişimizin əvvəlinə qayıtmaq istəyirəm sizin yəni yazınıza. Orada bir idarə etmə qərarlarının yarımçılığına verilən rutin reaksiyadan söhbət gedir. Yəni cümə günü supermarketlərdə yaşanan biz buna aydınlıq gətirmədik. Mən istəyərdim ki, bax işi necə təşkil etmək olardı ki, məsələn 6-cı bazar günü, yəni şənbə bazar günləri ki, vətəndaşlar evə qapanacaqlarsa, bax, cümə günü ya cümə axşamı elan edildi bir neçə gün qabaqdan, bax, hansı işləri görmək olardı ki, bax, həmin reaksiyanı biz şahidi olmayaq, o xoşa gəlməz videolar cəmiyyətdə gerçəkdən hər kəs üçün bir neqativ təsir bıraxdı. Bax, onu yaşamamaqdan ötürü nə etmək lazımdır? Əvvəla birinci ondan baxıyaq ki, bu cür qərarlar hər zaman cəmiyyətin müəyyən təbəqəsində nevroz vəziyyət yaradır. Bu qaçılmaz və insanların hamısında düşüncəllikdə ağıllı qərarlar verməməkdə günahlandırmaq mümkün deyil. Biz idarə edənlər bilmədilər bu qərarların təsirində ola bilər. İkincisi və çox vacib məqam. Bütün bunlar heç də düşünərəkdən verilən qərarlar olmur. İnsanlar, belə deyək də, anında verdiyi qərarlardır. Və ona görə də bəzən bu cür, belə deyək ki, bizim o çörək növbəsində dediyimiz baş verən hadisələr baş verir. Ancaq, indi hökumət düşünürsə, 6 bazar günləri bağlanacaq. Bizdə 5-6 bazar günləri davamlı olaraq belə marketlər işləyir. Özləri nəzərə alaq ki, bizdə adətən, xüsusən iri marketlər yaranandan sonra, insanlar sanki o Avropada olduğu kimi 6 bazar günləri həftəlik bazarlıqları gedirlər. Doğrudur. Doğrudur mu? İndi bu 6 bazar olmadığına görə, insanlar bütün bazarlığı nə vaxt eləməlidir? 5-ci gün. Və 5-ci günü, kütləb 5-ci günü yığılacaq. Və 5-ci günü, bunlar artıq bir günün deyil, bir tövlükdə kütləb. Yəni, yalnız söhbət o 6 bazar, həftəlik belə deyək, bazarlıq eləyənlər üçün deyil. Hətta 1-ci, 2-ci, 3-cü, 4-cü günlər. Hər gün üçün bazarlıq eləyənlər, faktiki olaraq 5-ci günü 2-3 günün bazarlığını eləməlidir. Və söhbət bu aldı. Ən çox istifadə olunan söhbət nədən gedir? Çörək. Çörək insanlar, ailələr var ki, səhərdə gün ortada çörək alırlar. Bir günlük çörək üçün. Doğru. Doğrudur mu? Yəni, çörək bizdə xüsusilə az gəlirli təbəqə üçün ən çox istehlak olunan bir şeydir. Və çörəyin tapılmaması da onlarda doğrudan bir əlavə gərginlik yaradır. Adi və bu qərar veriləndə düşünməli idi ki, bir çox məhsullar bir tərəfə, yəni belə deyək də, elə məhsullar var ki, doğrudan onsuz yaşamaq olur. Ancaq bizim insanların çörəksiz biraz qalmaq o qədər çox də düşünə bilmirlər. Xüsusilə yəni, o bir təbəqə. Mən hətta rəqəmlər demişdim ki, təqribən bir günə ölkədə 2000 ton çörək satılır. 2000 ton? 2000 ton. Təqribən, yenə rəsmi statistika, yəni bizim hesablamalarımız deyil, hesablananda belə görünür. Mən qətə əminəm ki, bu 2000 ton haradasa 1.4 min tonu Bakı-Sumqayır zonasında satılır. Əhalinin əsas kütləsi buradadır ona görə. 1.4 min ton, 3-ə vuranda təqribən 4000 tondan çox çörək yedir. Bəli, şübhəsiz. Yəni, bizim bu çörək sexlərinin və bu zavodların bir gün ərzində mağazaları 4000 ton çörəklə təmin etmək imkanı varmı? Yoxsa demək, cəmatı böyük əksəriyyət çörəksiz qalacaq, qaçılmaz idi. Bəzilər qınayırlar ki, çörəyi evdə bişirmək, çörəyi evdə bişirmək hamının imkanı yoxdur. Yəni, o sobanı alıb evə qoymaq imkanı hamı da yoxdur. Bu da çox önəmlidir. Bişirməyənlər də var. Kimi deyir ki, 2 gün çörəksiz qalmaq olmazmı, makaron yemək? Yenirəm ki, bəzi insanlar var ki, onların seçimi yoxdur. O makaron ala bilmir, o çörək alır. Yəni, bu baxımdan ikinci bir tərəfdən də çörək almağa gələn adam normal qaydada gəlib görür, çörək yoxdur. O istər-istəməz panikaya düşür. Kiminin uşağı gəlib, bəlkə ki, o barədə düşünəcəyi yoxdur. Və bu anda istər-istəməz kim nə deyir desin, onun yadına heç o növbə gözləmək mədəniyyətdə düşmür. Və biz bunu bəzən doğrudan da bəzi insanlar bunu elə təqdim etmək istəyirlər ki, cəmaatı aşağılamaqla. Halbuki, o aşağılayan insanlar özləri, toydan, kinodan, tamaşadan çıxandan sonra qarderobun qabağında 2 dəqiqə dayanıb paltosunu götürməyə vaxt sərf eləmək istəyirlər. Yəni, analoji müqayisə. Yəni, ona görə insanlar çörək alanda niyə belə davranır deyib, qınamağın yeri yoxdur. Yəni, bu cəmiyyətdir, cəmiyyətdə hər cür var. Təbii ki, mən qəti əminəm ki, o zaman çörək almağa gedən kifayət edən insanlar olub, bu məsələyə sadəcə girişmədən kənardan baxıb. Yəni, cəmiyyətdə hər cür olur və bu da nəyi tələb edir? Bu, onu tələb edir ki, bu cür hallar, ən pisi nədən ibarətdir? Bu hallar o pandemiyanı 2 gün qabağında qarşısını almaq istəyirik var, 2 gün evdə saxlayır. Onu orada yayılmaq təbii. Problem ancaq biz hələ gördüyümüz budur. Məsələn, siz Şəmin 5-ci günü, cümə günü. Əvvəldən elan olundu ki, dövlət müəssisələri, xəstəxanalar saat 2-yə kimi işləyəcək. Doğru. Və bəzi xəstəxanalar həmin günü pulsuz müayinələr keçirirdilər. Sizin xəbəriniz varmı? Həmin gün xəstəxanaların qarşısında nələr yaşanıb? Bir mitinq edən insanlar basa-bas yaradıb. Və yaxud eyni ilə
Azərbaycanda elektron hökumətdən, elektron xidmətlərdən bu qədər danışıldığı dövrdə, siz bilirsiniz, bu son zamanlar bankların qarşısında nələr baş verir. Heç bir növbə gözlənilməməsi, heç bir, belə deyək, niyə? Hamız cəmatı qınır, bizim növbə mədəniyyətimiz yoxdur. Aydındır, yoxdur. Yoxdur deyənə görə biz bunu öz başına buraxmalıyıq. Niyə həmin o, belə deyək ki, xəstəxanalarda və yaxud həmin o banklarda elektron növbə sistemi işləməsi? Niyə mən evdən oturub, asan xidmətdə olduğu kimi növbəmi alıb, lazım olan vaxtı gedib orada öz növbəmə girməyim? Niyə bunu təmin edəm? Vergi sektoru da belə çalışır, çox da normal çalışır. Yəni bunu biz olanı gərək təqdir edək. Təbii. Azər bəy, bir də insanları narahatçılığı bundan doğur ki, sən qeyd edirsən ki, 6 bazar günü tam evə qapanma olsun, 10 nəfərdən artıq toplantılar olmasın. Digər tərəfdən də, bax siz dediyiniz ki, bankların qabağında elə insan kütləsi yaranır. Sonra xəstəxanalarda elə kütlə yaranır və supermarketlər ümumiyyətlə ki, dəhşətdir. Yəni, bir mənalı şəkildə. Ona görə insanlarda biraz bu pandemiya rejimi ilə bağlı biraz inamsızlıq yaranır. Bizim kanalımız olaraq, elə bu şənbə bazar günləri üçün tətbiq edilən evdən çıxma qadağasının iyun ayı boyunca davam etdirilməsi vacibdirmi adlı belə bir sorğu keçirmişik. Sorğunun nəticələrini sizə oxuyuram. 4000-dən artıq hələ ki 14 saat ərzində deməli, aparılıb. Bu, indi bu ana qədər 4000-dən artıq bu sorğu davam edir. Deməli, bu suala cavab veriblər ki, bu qadağanın iyun ayı boyunca davam etdirilməsi olduqca vacibdir 11%, qətiyyən vacib deyil, ehtiyac yoxdur 13%, insanların evə qapadılması ağır sonuclara səbəb ola bilər, şübhəsiz 59%, bu da o psixi vəziyyətlə bağlıdır. Ondansa sosial məsafəyə və maska takılmasına sərt nəzarət olsun 12%, mənə fərqi yoxdur, ev də bayır kimidir 5%, yəni bu təbii ki, hər zaman olur. Yəni, əksəriyyət, yəni 59% hələ ki, insanların evə qapadılması ağır sonuclara səbəb ola bilər. Siz necə düşünürsünüz? Bax, iqtisadiyyatda, ictimai yaşayış sektorunun elə əksəriyyət yaşayış sektoruna 6 bazar günləri gedir, elə deyilmi? Ticarətin tam bağlanması, ümumdaxili məhsula vurduğu zərərlər, bir də insanların təbii ki, psixoloji durumuna ciddi zərərlər vurur. Siz necə düşünürsünüz? Siz mi? Əslində, həqiqətən vəziyyət çox mürəkkəbdir, çünki indiyəcən heç kəsin rastlaşmadığı, yəni dünya özü doğrudan indiyəcən üzləşmədiyi bir vəziyyət üzləşir. Çox doğru. Və dünyanın hər yerində reaksiyalar çox müxtəlifdir. Ancaq təbii ki, cəmiyyətin nə qədər nizamlı və insanlı olması burada önəmli rol oynayır. Bizim cəmiyyət nizamlı cəmiyyət deyil. Nizam olmadığından ümumiyyətlə insanlı cəmiyyət deyil. Bu da çox önəmlidir. Və biz birdən-birə bu cəmiyyətdə nizam yaratmaq istəyirik. Nizam olmayan cəmiyyətdə, nizam qaydaları bəlli olmayan cəmiyyətdə nizam olmur. Nizamı kim tənzim edir? Nizam qaydalar. Yox, anladım. Nizamın özü də hakimiyyətdən doğan bir... Nizam oyun qaydaları. Bəli, oyun qaydaları. Oyun qaydaları elə yaradılmalı ki, ona hamı eyni dərəcə şamil olur. Çox doğru. Yəni, bu oyun qaydalarına kimlərsə əməl eləmir, öz vəzifə mövqeyindən, digərindən istifadə edib, eləməyəcəksə, cəmiyyət də eləməyəcək. Yəni, bax, bu baxımdan bizim cəmiyyətin problemi çox dərindədir. Və bunu bir günə həll etmək mümkün deyil. İndi bir tərəfdən baxın, bəziləri deyirlər ki, yenə deyim ki, adi əhali çox müxtəlif cür düşünə bilər. Gələr ki, qəbul edənlərin tələbindən ibarətdir ki, onlar mütəxəssislərin fikrini öyrənsinlər. Yəni, nə dərəcədə bizdə bu sahədə mütəxəssislər var və nə dərəcədə tədqiqatlar aparır. Şəxsən, mənim üçün tədqiqat aparmaq üçün bazalar, rəqəm bazası, məlumat bazası lazım. Mən o bazanı tapmayandan sonra heç bir tədqiqat apara bilmirəm. Və mən də intuitiv təkliflər verməli oluram. Və intuitiv təkliflər də özünü doğrultmaya bilir. Elə, maşallah, indi kifayət açıq şey var, yəni belə deyək ki, internetdən məlumatlar toplayırlar. İnformasiya bazası kifayət. Bəli, həmin o, belə deyək ki, maskanın faydası haqqında, ziyanı haqqında ən müxtəlif məlumatlar var. Kim buna inanır, kimi buna inanmır. Yəni, bu hal o vəziyyətdir ki, kimin inanıb inanmamağına nasıl olmayaraq. Maskanın kimisə qoruyub qorumamağına nasıl olmayaraq. Maska ən azı sənin xəstə olduğu halda başqasını qorumağa yarayırsa, insanlar bax buna... İnsanları, üzr istəyirəm, replika. İnsanların maskaya inamsızlığı əslində əvvəlcədən hakimiyyət təmsilçiləri, təbib və yaxud da operativ qərargahın elan etdiyi ki, bu xəstəliyin 90%-i təmasla keçir, nəfəslə keçmir. Biraz insanlarda çaşbaşlıq yarandı. Çox müxtəlif xəbərlər gəldi. Xəbərlər, hə. Ziddiyyətli məlumatlar gəldi. Elə bu gün özündə yenirəm ki, bu inamsızlıq məsələsini birdən-bir aradan qaldırmaq mümkün deyil. Və kimlərsə deyirlər ki, hətta belə deyək, sərt tədbirlərlə bunu aradan qaldırmaq lazımdır. Bu da mümkün olmayacaq. Bir tərəfdən kimlərsə cərimə tələb edir, digər tərəfdən cərimələr düzgün tətbiq olunmur, cərimələr gözdən düşür. Yəni, əslən belə deyək, elə dünəndən polis ayrı-ayrı yerlərdə küçədə düşən hər kəsin tutub
belə deyək ki, bölmə yaparılması vacibdir mi? Yəni bunun hardasa təbliğat xarakteri olmalı, hardasa... Bugün binaya hücum edib polis qüvvələri. Yəni ən müxtəlif, yəni burada söhbət ondan gedir. Burada xüsusilə dövlət qurumları son dərəcə həssas olmalı, vəziyyətə adekvat, uyğun davranmalı və daha çox cəmiyyət nəzərə alınmalıdır. Yəni burada istənilən zor, yəni insan faktoru. İnsan faktoru. Bizim verilişimizin sonuna 2-3 dəqiqəmiz qalıb. Mən istəyərdim, sizə 2 sualım var əslində. Əslində pandemiyanın 1 il daha uzanacağı təqdirdə Azərbaycan iqtisadiyyatına görə bilər. Nəzərə alsaq ki, neftin qiyməti kəskin düşdü, artıq 40 dollar civarındadır bugünlər. Və Azərbaycanın iqtisadiyyatına bu kimi, əgər bu proseslərə 40 dollar da davam etsə, bizim iqtisadiyyatımız nə kimi? Zərər görə bilər. Bir də devalvasiya gözlənilirmi? Mən istəyərdim, bu 2-3 dəqiqə ərzində bu sualın cavabını sizdə. Əslində, birinci sual çox önəmlidir. Yəni, pandemiyanın nə qədər davam eləməsi və necə? Təbii ki, Azərbaycan iqtisadiyyatı əvvəldən kiçik iqtisadiyyat olduğuna görə, öz miqyasına görə təsirlər, məsələn, biz təsirlərimizi Rusiya, Avropa, digər ölkələrlə müqayisə edə bilmərik. Bizim iqtisadiyyatımız kiçik iqtisadiyyatdır. Bizim xaricə bağlılığımız ya idxalla, ya neftlə. Düzdür, yəni idxal məhsullarla. Yəni, bu baxımdan təbii ki, iqtisadiyyatın dayanması xüsusilə elə sektorlar var, turizm sektoru, nəqliyyat sektoru, digər sektorlar çox ciddi azalmalara gətirib çıxara bilir. Ancaq bu proseslər hələ ki göstərir ki, pandemiya və karantin müddəti uzana bilər və bu uzanmağın və burada xüsusilə iqtisadiyyata dəyən təsirlərin azaldılmasının yolu yenə insan faktorundan keçir. Bizim cəmiyyətimiz nə dərəcə pandemiya və karantin şəraitində işləməyə hazır olacaq və buna uyğun gedəcək. Yəni, belə deyək də, əslində qalsa yumşalma tədbirlərinə keçik qaçılmaz olacaq. Bütün hallarda qaçılmaz olacaq, çünki iqtisadiyyat uzun müddətli büdcənin üstündə qala bilməz və belə davam edə bilməz. Ancaq bunun üçün də mütləq şəkildə cəmiyyətin buna adekvat reaksiya alması lazımdır və təbii ki, yenə deyirəm ki, burada olmaz-olmaz məsələ hökumətin addımlarına, cəmiyyətin inamının artırılmasına nail olmaqdır. Necə nail olmaq bu başqa məsələdir. Doğrudan da bu çox ciddi, müzakirə olunmalı bir məsələdir, ciddi bir problem olaraq gündəmdə qalır. Ancaq neftin qiymətinə gəldikdə isə neftin qiymətindəki qalxışını mən davamlı bir proses hesab eləmirəm. Çünki bilirik, apreldə başlayan kəskin azalmadan sonra ayrı-ayrı ölkələrdə elan olunan o belə deyək ki, yumşaldılmalar artıq belə deyək benzinə olan tələbat artması və digər səbəblərə gətirib çıxara bilər və eyni ilə OPEC ölkələrində baş verən, o, hələ ki onların danışıqları ki, neft hasilatını bir qədər də azaltmaq, bu o fonda baş verən bir qiymət artımıdır. Və bunun davamlı olacağını söyləmək xeyli çətindir. Çünki dünya iqtisadiyyatı halı tam reysə düşmədiyindən onun neftə olan tələbatı yenə əvvəlki qədər olmayacaq. Düşmə ehtimalı çoxdur. Düşmə ehtimalı və müəyyən azalma ehtimalı çoxdur. Yəni bu baxımdan neftin qiymətinin yenərəm ki, 30 dollar civarında olması bizim üçün uğurlu ola bilər, yəni ölkəmiz üçün. Bəs o devalvasiya şərait yaradacaq. Ancaq indiki halda yenə devalvasiyanın taliyyini hədiyinə iki amil olacaq. Birincisi neftin qiymətləri. Yəni, neftin qiyməti nə qədər uzun müddət. Məsələn, neftin qiymətinin 30 dollardan yuxarı səviyyədə olması hökuməti bir qədər sakitləşdirə bilər və doğrudan da maliyyə sahibini təmin etmək üçün kifayət edə bilər. Ancaq eyni ilə ölkədə pandemiyanın və belə deyək, karantin şərtlərinin nə qədər uzanması da burada öz rolunu oyna bilər. Ancaq bütün hallarda ölkə hökumətin bugünkü gündə maliyyə imkanları devalvasiyaya getmədən bir müddət sabit şəkildə iqtisadiyyatda sabitlik qoyub saxlamağa imkan verir. Bütün hallarda mən sizə bir şey deyim. Devalvasiya iqtisadi qərar deyil. Devalvasiya hökumətin qərarıdır, menecment qərarıdır. Bəli. Yəni o baxımdan onun nə vaxt olacağını, nə hansı şəraitdə olacağını söyləmək çətindir. Sadəcə devalvasiya doğuran amillər baxımından təbii ki, bir mənalı olaraq da deyə bilərik ki, bizim bugünkü iqtisadiyyatımız manatın bu sabitliyini təmin edən bir iqtisadiyyat deyil. Aydındır. Manat şeylə inzibati qaydada saxlanılır. Nə qədər də saxlamacısı hökumətin imkanlarından asılıdır. Çox təşəkkürlər Azər bəy. Çox önəmli məsələlərə vurguladınız, yəni sizinlə bərabər diqqət yetirdik və inanıram ki, əziz izləyicilərimiz üçün maraqlı oldu. Bir daha əziz izləyicilərinə zəhmət çatdıram ki, bugünkü verilişimizdə iqtisadçı Azər Mehdiyevlə ölkənin iqtisadi həyatını, pandemiya dönəmindəki iqtisadi həyatı dəyərləndirdik. Sağ olun, sağ ola qalın.